dedi Kur'an burada inkişafa baş verecek. Yani beyni. Yani ki her hafta cuma günü, yani ki her geçen gün ben de bir gece yukuda neyse bir bilik verirler. Rıhtatim vermemeyi tutar. Burada oturursan, burada kabul etsin cemaatı. Herkese burada kal. Bu kadın kimdir? Bu kadın Mingəçevirdən gəlibdir. Bir, gəlib ki? Bir il bundan qabaq bu kadın mənə müraciət elədir ki, mənim gəlinimə uşaq olmur, ailədə söhbət yaranır. Mən de dedim, sən bura gəlmişsənsə, göydə Allahı tut, yerdə, göydə Allah peyğəmbər, yerdə mənəm. İndi xala özü tanışsın ki, o gəlib bundan bir il qabaq mənim yazdığım dualardan ne fakti götürdü? Yok, gəlinim bir ildən çox evi gətirmişim, öyüdə söz söhbət olurdu. Gəldim bunun yanına, iki dənə dua yazdı, uşaq olub, indi bu xalçanda bu uşaq üçün səhər gətirmişəm, indi... Bu kadar çok büyük vaxt deyil ki, indi bir təzə gəlindir, bir biraz dözərdiniz də, nə, niyə tələsdiniz?